Tibbi sığorta haqqında qanuna əsasən 1 yanvar 2021-ci ildən itibarən icbari tibbi sığorta haqlarının toplanılmasına başlanılıb. Dövlət və neft sektorunda çalışanlar icbari tibbi sığorta haqlarını cədvəldəki qaydada ödəyəcəklər. Misal üçün, siz dövlət və ya neft sektorunda çalışırsınız. Aylıq əmək haqqınız əlavə və mükafat daxil olmaqla 500 manatdır. Bu zaman sizin əmək haqqınızdan 2%, yəni aylıq 10 manat sığorta haqqı tutulacaq. Qeyri-dövlət və qeyri-neft sektorunda çalışanlar icbari tibbi sığorta haqlarını cədvəldəki qaydada ödəyəcəklər. Misal üçün, siz qeyri-dövlət və ya qeyri-neft sektorunda çalışırsınız. Aylıq əmək haqqınız əlavə və mükafat daxil olmaqla 700 manatdır. Siz əmək haqqınızdan 1%, aylıq 7 manat sığorta haqqı ödəyəcəksiniz. Və ya siz işə götürənsiniz və işçiyə aylıq 700 manat əmək haqqı müəyyən etmişsiniz. Bu zaman işçi üçün həmin məbləğin 1%-i, yəni aylıq 7 manat icbari tibbi sığorta haqqı ödəyəcəksiniz. İki və ya daha çox yerdə işləyən şəxslər hər iş yeri üzrə icbari tibbi sığorta haqqı ödəməlidirlər. Mülki hüquqi xarakterli müqavilələr əsasında işləri yerinə yetirən fiziki şəxslər icbari tibbi sığorta haqqını cədvəldəki qaydada ödəyəcəklər. Siz mülki hüquqi xarakterli müqavilələr əsasında işləri yerinə yetirən fiziki şəxs kimi fəaliyyət göstərirsiniz və aylıq 300 manat gəlir əldə edirsiniz. Bu zaman həmin gəlirin 2%-i, yəni aylıq 6 manat icbari tibbi sığorta haqqı ödəyəcəksiniz. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər icbari tibbi sığorta haqqını cədvəldəki qaydada ödəyəcəklər. Siz sahibkarlıq fəaliyyəti ilə məşğulsunuzsa və sizin VÖN-iniz varsa, minimum aylıq əmək haqqının 4% məbləğində icbari tibbi sığorta haqqı ödəyəcəksiniz. Hazırda ölkədə minimum aylıq əmək haqqının məbləği 250 manatdır. Həmin məbləğin 4%-i, yəni aylıq 10 manat icbari tibbi sığorta haqqı ödəyəcəksiniz. Siz eyni zamanda ödəyəcəyiniz icbari tibbi sığorta haqqının məbləğini agentliyin saytından kalkulyator vasitəsilə çalışdığınız sahəyə uyğun seçim etməklə öyrənə bilərsiniz.